etme merasimine geçeceğiz. Bir de demek istiyorum ki Azerbaycan idmançıları Azerbaycan'ın idman şöhretini, Azerbaycan devletinin gücünü yükseklere kaldırdılar. Bütün dünyaya nümayiş ettirdiler ki genç müstakil Azerbaycan devleti büyük uğurlara nail olmak için tam hazırdır. Biz bütün dünyaya sübut etmişiz ki biz güçlü ülkeyiz. Bizim güçlü idmançılarımız var, güçlü gençlerimiz var ve bizim gelebeye çatmak için güçlü irademiz var. Bütün uğurlar münasebetiyle bir daha idmançıları, məşqçiləri, idman mütəxəssislərini ürəkdən təbrik edirəm. Olimpiyatçılara, idmançılara yeni uğurlar arzulayıram. Sağ olun. Otuzuncu London Yay Olimpiya Oyunlarında nailiyyət kazanan idmançılar və onların məşqlərinin tərtib olunma mərasiminə başlayırıq. Azərbaycan Respublikasının Prezidenti sərəncamı ilə təltif edilirlər. Tərəqqi medalı ilə Əli Omarov Məqamət Əli Omarovic Bora Salih Cəfərov Əjdar Xosrov oğlu Əhmədov Emin Vidadi oğlu Əlimzanov İlham Şamiliviç Xristov Valentin Snejev Gaziyev Gacimurat Katibovic Məcidov Məhəmməd Rasul Yusupoğlu Məmmədov Teymur Füzulioğlu Nəcəfov Meyman Ağalioğlu Ratkeviç Yulia Nikolayevna Rəşidov Rəşad Yusifoğlu Vasilyev Zlatan Vanev Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif olunur. Bayramov Rövşən Cənnətoğlu Qazumov Xetak Ruslanoviç Стадник Мария Васильевна. Шойрат орден или талтиф Эдели. Аскаров Тогрул Чахриаровлу. Шарифов Шариф Наиб Гаджавович. Апсаидов Сайпулла Атавович. Шарифов Хиджран Ибрахимовлу. Умедов Фирдоуси Гаминалоулу. Ва Зейналов Эльчин Хидаятовлу. Möhtərəm cənab prezident, əziz dostlar, idmançılar, qonaqlar. Mən fürsətdən istifadə edirəm, möhtərəm cənab prezident, sizi, idmançılarımızı, olimpiyatçılarımızı bu qələbə münasibətilə təbrik edirəm. Möhtərəm cənab prezident, bu qələbə sizin qələbənizdir. Siz başda olmaqla bütün Azərbaycan xalqının qələbəsidir. Mən yola salma mərasimində, London Yay Olimpiya Oyunlarına yola salma mərasimində idmançılarımızın, xüsusilə güləkçilərimizin uğurlu çıxışlarını söz vermişdik və bu məsuliyyəti biz başa düşürdük və hər zaman dərk edirdik ki, biz möhtərəm cənab prezidentimizə söz vermişik və yarış meydanlarında axıra qədər mübarizə aparıb qələbə qazanmalıyıq. Və bizim üçün ən sevindirici hal oldu ki, sizin işinizin çox vaxtı, bu çox vaxtında ailə üzvlərinizdən bir yerdən Londona gələrək bizlərə dəstək olmağınız, idman yarışlarını izləməyiniz, zallarda bizə azarkeşlik eləməyiniz bizi daha da ruhlandırdı və qələbəyə doğru bizə güc, qüvvə verdi və bunun nəticəsində məhz
Bizim idmançılarımız ilk defa olarak London Yay Olimpiya Oyunlarında 10 medalla vətənə döndülər. Möhtərəm cənab prezident, bir daha bu böyük qələbə münasibətilə sizi təbrik edirəm. Və biz söz veririk ki, bundan sonra da öz gücümüzü, qüvvəmizi əsirgəməyəcəyik. Azərbaycanın bayrağını ucalara qaldırıb kimimizi səsləndirəcəyik. Hər zaman sizin etimadınızı doğrulacaq. Çünki bizi qarşıda siz çox düzgün qeyd elədiniz və hər zaman sizin tövsiyələriniz bizim yaddaşlarımıza yazılıbdır. Biz Azərbaycanın bayrağını, Azərbaycanın cimini həmişə ürəyimizdə, qəlbimizdə əziz tutmalıyıq. Və artıq bizi qarşıda böyük sınaqlar gözləyir, beynəlxalq turnirlər, Avropa Dünya Çempionatları, 2016-cı ildə Braziliyada keçiriləcək Rio de Janeiro Yay Olimpiya Oyunları gözləyir ki, məhz biz orada da sübut eləməliyik ki, Azərbaycan dövləti, güclü dövləti, Azərbaycanın güclü prezidenti var İlham Əliyev kimi. Yaşasın möhtərəm cənab prezidentimiz İlham Əliyev. Yaşasın Azərbaycan.